Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Hacı Nuranın səhhətində problemlər yaranıb. Bir az xəbər verir ki, bu barədə Lent Azı Hacı Nuranın köməkçisi məlumat verib. O qeyd edib ki, Hacı Nuran səhhətində yaranmış olan problemlərlə əlaqədar 3 gündür ölkəni tərk edib. Hacı Nuran hazırda Türkiyədədir. O ilk olaraq Türkiyədə, daha sonra isə Almanya'da həkim müayinəsindən keçəcək.